Fermanla tapşırıq verilib ki, Vətən müharibəsi qəhrəmanlarına Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən təqdim olunan evlər onların mülkiyyətinə verilsin və bununla bağlı tapşırıqlar da verilibdir. Qısa müddət ərzində onlar təmin olunacaqdır. Yəni bunlar burada bütün işlər mütləq əksəriyyəti məhz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən görüləcəkdir. Yekunda Vətən müharibəsi qəhrəmanlarımızın ailələrinə məlumatlar təqdim olunacaq.